Salam edin, hoş geldiniz. Hoş bulduk efendim. Kadar bir yerdir. Şimdiki şerefte sizin adınızın olmalıdır. Süsü hükmenatı var. Bildiğiniz gibi Ermenistan alıp hocama görüşmeyi nöbeti tecavüz aklı türedip, nöbeti terör aklı türedip. Hem bizim mülki vatandaşlara karşı, hem hərbçilerimize karşı her bir cinayet türedip. Ve bilirəm ki siz sefer çerçevesinde Gəncə şəhərinə gideceksiniz. Önce özünüz görəcəksiniz ki biz hansı vəhşi düşmənlə üzləyik. Onlar döyüş bir meydanında bizim karşımızda duruş gətirə bilmirlər və çalışırlar ki bu acı məğlubiyyətin əvəzini dinç insanlardan çıxırlar. Gəncəyə iki namərd hücum və balistik raketlərlə Gəncə şəhərinin vurulması hərbi cinayətdir. Və Ermənistanın rəhbərliyi bu cinayətə görə cavab verəcək. Bu qəsdən törədilmiş cinayətdir. Məqsədyönlü şəkildə məhz mülki əhalinin yaşadığı yerləri ateşə tutublar və bildiyiniz kimi çoxlu itkilərimiz var. Yaralılarımız var, o cümlədən uşaqlar, qadınlar, qocalar. Bir də erməni faşizminin yırtıcı mahiyyətini göstərir. Bir də göstərir ki, biz bu erməni faşizminin belini qırmaqla bölgəmizi böyük bəladan, böyük faciədən xilas etmiş oluruq. Bununla bərabər hər gün bizim bütün cəbhə boyu şəhərlərimiz və kəndlərimiz ateşə tutulur. Bugün mənə verilən məlumata görə saat səhər 6-dan 8-ə qədər təkcə Tərtər rayonuna 190 mərmi düşüb, Ağdam rayonuna 90-dan çox mərmi düşüb. Elə günlər var idi ki, Tərtər rayonuna 2000 mərmi düşüb. Yəni onlar bizim şəhərlərimizi dağıtmaq istəyirlər, Azərbaycan xalqının iradəsini qırmaq istəyirlər. Ancaq buna nail ola bilmirlər və daha da çox azğınlaşırlar. Biz onların intiqamını döyüş meydanında veririk. Biz heç zaman mülki əhaliyə qarşı heç bir addım atmamışıq və atmayacaq. Baxmayaraq ki, onlar bizim qədim tarixi şəhərimizi, Gəncəni ateşə tuturlar. Biz nə Ermənistan şəhərlərini, nə də ki Dağlı Qarabağda yerləşən şəhərləri ateşə tutmuruq və tutmayacaq. Bir daha bizim üstünlüyümüz bu mənəvi dəyərlər çərçivəsində də özünü bürüzə verir. Bir daha bütün dünya göstərir ki, Ermənistan dünya üçün böyük təhlükədir. Ermənistanda hüküm sürən kriminal faşist rejimi bölgəmiz üçün ən böyük təhdid. Azərbaycan bu təhdidin aradan qaldırılması üçün əlindən gələni edir. Hər gün cəbhədən xoş xəbərlər gəlir. Hər gün yeni şəhərləri, kəndləri işğalçılardan azad edirik və müzəffər Azərbaycan ordusu öz şərəfli missiyasını icra edir. Sizin bugün Azərbaycanda olmağınızın çox böyük mənası var. Biliriz kimi qardaş Türkiyə ilk saatlardan bizə öz dəstəyini göstərmişdir, hörmətli Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan, mənim əziz qardaşım, ilk saatlardan bildirmişdir ki, Türkiyə Azərbaycanın yanındadır. Digər də Türkiyənin yüksək vəzifəli şəxsləri də buna oxşar bəyanatlar vermişdilər və Türkiyə xalqı bizə öz dəstəyini göstərir. Türkiyə mətbuatında bu münaqişə geniş işıqlandırılır və Azərbaycanın haqq işi Türkiyə mətbuatı vasitəsilə dünyaya çatdırılır. Bunun da çox böyük önəmi var. Çünki əfsuslar olsun ki, bir çox ölkələrin mətbuatı bir tərəfli Ermənistan tərəfini tuturlar. Bu böyük ədalətsizlikdir. Bu saxtakarlıqdır. Bu hadisələrin təhrifi deməkdir və Azərbaycanı işğalçı yaxud da ki təcavüzkər dövlət kimi təqdim etmə cəhdləri əlbəttə ki heç bir əsasa malik deyil.
Ona göre Türk mətbuatının ilk günlerden burada olması ve dövüş bölgelerinden reportajların verilmesi dünyada da bu meseleyle bağlı düzgün məlumatın olmasına xidmət göstərir. Bir de ki, biz bu illər ərzində sübut edirdik və hesab edirəm ki, sübut edə bilmişik beynəlxalq aləmə ki, biz haqlıyıq, biz işğala məruz qalmışıq. Və bugün işğaldan azad edilmiş şəhərlərin, kəndlərin mənzərəsi göstərir ki, hansı vəhşilərlə biz üz-üzəyik. O şəhərlərdə, onların böyük əksəriyyətində, kəndlərdə bir dənə də salamat günə qaldı. Füzuli şəhərini tamamilə dağıdıq. Bir salamat bina tapa bilmədik ki, ona Azərbaycan bayrağını qaldıraq və nəhayət bu mərasim də keçirildi. Bütün kəndlərimizin binaları dağılıb, məscidlərimiz dağılıb. Dünən internetdə Zəngilanın bir kəndində dağılmış məscidin görüntülərini bütün dünya gördü və o məsciddə donuzlar saxlanıb. Bizim məscidlərimizi təhqir ediblər. Bizim bütün tarixi abidələrimizi dağıdıblar. Evlərdən demək olar ki, yalnız kənar daşlar qalıb. Bütün dam örtükləri, ondan sonra pəncərələr, əşyalar talan edilir. Əfsuslar olsun ki, 90-cı illərin əvvəllərində xaricdən gələn dəstək hesabına onlar bizim torpaqlarımızı zəbt ediblər. İndi də, indiki şəraitdə də biz görürük ki, onlara xaricdən yardım edilir. Ora muzlular, paralı əskərlər göndərilir. Ora böyük silahlar göndərilir. Buna baxmayaraq, biz bu çirkin rejimin belini qırırıq, qıracağıq. Haqq işimizi davam etdiririk. Türkiyə kimi qardaş ölkə yanımızda, hər zaman yerdə. Bir daha sizə təşəkkür edirəm. Hoş gəlmişsiniz. Hoş bulduk efendim. Efendim, bu yoğun mesainizde vakit ayırıp bizi kabul ettiğiniz için çok teşekkür ediyoruz. Sağ olun. Ayrıca tabii 30 yıldan beri işgal altında Azerbaycan toprakları var. Bütün görüşmelere rağmen 30 yıl boyunca mesafe alınamadı. Dolayısıyla sizlerin bugün verdiği mücadele bir hak mücadelesi, bir hukuk mücadelesi, insan hakları alandaki bir mücadele. Kendi vatanınızdan işgalcileri kovmak. Bu uluslararası hukukun da, insan vicdanının da, insan ahlakının da en doğal, en doğru şeyi. Bunu da fevkalade güzel yürütüyorsunuz. Bütün Türkiye'de herkes sizin her akşam kaç köy kurtarıldı, kaç şehir işgalden kurtarıldı. Bu açıklamalar insanların gönlüne ferahlık getiriyor, zenginlik getiriyor. Biz Türkiye Ombudsmanlığı olarak aynı zamanda İslam ülkeleri Ombudsmanlık Birliği Başkanlığı'nı yürütüyoruz.